Rövşən Kondisioner bağlarından salamlar. Burada çıxarışlı 7 sot torpağımız çıxıb satışa. Hazır şəkildə darvazaya qoyulub. Əziyyət çəkməyəsiz deyənə işıq sayğacını sizin üçün quraşdırmışıq. Torpağımızın həyətində müəyyən tikililərimiz də var. Qapımızda işlək olan artizan quyumuz da var. Bakı bağlarının olmazsa olmazı bir mənəm, bir də ki əncir ağacları. Sən fikir versən, bütün pişiklər mənə bələddirlər. Yaxşı insan necə ürəklə gəlirlər. Əziz müştərilərim, 7 sotlu torpaq sahəmiz. Amma mənim başım qarışdı, elan çıxdı yaddan. Torpaq sahəmiz 28-in 25-ədir. 3 sot yarım kimi də vermək olar, ümumi 7 sot kimi də. Ümumi qiyməti 95 min manatdır. 3 sot yarım verəndə isə qiymət olur 35 min deyil. Hardan gəldi? Ha, bu pişik gələn kimi bütün məhəllənin pişikləri yığıldı gəldi. Mənə görən kimi bütün məhəllənin mafiyası yığılıb gəlib. Neysə, torpaq sahəmiz 7 sotdur. Tam çıxarışlı kupçalı torpaqdır, əziz müştərilərim. 28-in 25-ədir. Əgər bölüb almaq istəyənlər də varsa 3 sot yarım kimi də həmin insana verə bilərik. 7 sot kimi də. 3 sot yarımının qiyməti 50 min manatdır. Və ölçüləri də 14-ün neçə olur xebə? 14-ün 25-ə də ölçülərimiz 3 sot yarım kimi alanda ideal ölçülərdə olur da. Yəni qısa konkret onu demək istəyirəm ki, kupçalıdır torpağımız. Kim istəyirsə əlaqə nömrəm səhifənin başlığında var da, zəng eləyin, olsa ətraflı yenə də eyni şeyləri həmişə soruşuruq bir-birinə. Hələlik.